Salamlayıram sizlərə cənab prezident, hörmətli Mehriban xanım. Mənim sizə müraciətim özünüzün şəhidlərə ev verilməsi barədə sərəncamınızla yox, dəyər verdiyiniz, etibar etdiyiniz məmur Sabunçu rayon icra başçısı Adil Vəliyevin nə əxlaqa, nə mədəniyyətə, nə də sizin tapşırığınıza sığmayan hərəkəti ilə bağlıdır. Mənim oğlum Məhəmməd Məmmədov peşəkar hərbiçi, kəşfiyyatçı və komanda briqadasının gizri olub. 44 günlük vətən müharibəsində şücaətlə döyüşərək noyabrın 4-ü Şuşa əməliyyatında yaralanıb. Yaralı olmasına baxmayaraq, yaralı yoldaşını çiyninə alaraq dağdan aşağı endirəndən sonra huşunu itirərək Bakıda tam müalicə almadan yenidən cəbhəyə öz hərbi yoldaşlarının yanına qayıdıb. Nişanlısının təhkidinə baxmayaraq ki, vətənimiz hələ tam azad olmayıb deyərək hərbidən çıxmadı. 2022-ci il qisas əməliyyatında 12-dən 13-nə keçən gecə qəhrəmancasına döyüşərək, şücaətlə döyüşərək mənim oğlum şəhid oldu. Şəhid olmamışdan öncə mənim oğlum arzusu var idi, Bakıdan ev alsın və evlənsin. İpotekadan götürsün, öz arzusuna çatsın. Çox təəssüflər olsun ki, bu belə olmadı. Yəni vətən deyib, vətən sağ olsun deyərək cəbhəyə getmişdir. Cənab prezident, sizin sərəncamınız əsasında ki, siz şəhidlərə ev verilsin deyərək sərəncam imzalamışdınız. Mən də o sərəncama əsasən yaşadığım Belesvar rayonunda ev növbəsinə durdum. Sonra eşitdim, yaxşı bir, gözəl təşəbbüs irəli sürmüsünüz. Şəhid valideynlərinə Bakı şəhərində ev almağa razılıq vermişsiniz. Mən də həqiqətən də sizin bu belə təşəbbüsünüz təqdirə layiqdir ki, siz həqiqətən də şəhid ailələrinə belə diqqət edirsiniz. Sizin üçün buna görə minnətdaram. Cənab prezident, mən də çox sevinərək ki, mənim oğlumun da istəyərəm Bakıda ev alsın deyərək, mənim də ki, eşitdim, yəni Bakıdan ev almaq üçün gərək Bakıda qeydiyyata düşəsən. Hansı ki, məndən öncə şəhid valideynləri qeydiyyata düşüb, mən də onlardan öyrəndim ki, bəs gərək qeydiyyata düşəsən. Mən də qızım Sabunçu rayonunda yaşadığına görə, mən də getdim Sabunçu rayonunda qeydiyyata düşdüm. Sonra getdim Sabunçu rayonunda ki, şəhidlərə baxan şöbə ki var, orada onun müdürü Fəqan müəllimdir. Orada 2 dənə qurum var, yəni ikisinin adı Fəqandır. Biri yaşlıdır, biri cavandır. Ki ona müraciət edirdim ki, bəs mən belə oğlumun arzusunu yerinə yetirmək istəyirəm. O da mənə dedi ki, rayondan sənin ev növbəyə bura köçürmək üçün gərək Asant xidmətdən ərizə var, onu al gətir. Mən də aldım, gətirdim. Sonra dedi ki, get Belesvar rayonuna bizə müraciət eləsin ki, sizin ev növbəsini köçürdək bura. Mən də getdim, onu etdim. Sonra mənə Sabunçu rayonundan mənə dedilər ki, icra başçılığına dedilər ki, bəs həmin qərar ləğv olub, bizlik deyil, Bakılıqdır. Mən də getdim prezident aparatına, Zeynal Nağdəliyevin qəbuluna yazıldım. Müavini məni qəbul etdi və mənə dedi ki, biz sənin sərəncamınızı Sabunçu rayonuna göndərəcəyik, sən növbəyə alsınlar. Mən də gəldim evə, üstündən bir ay keçmişdim, mənim Bakıda işim var idi, öz xüsusi işimdən sonra getmişdim. O işim də tez alındı, gəldim rayona ki, Belesvara, şəhidlərin illəri vardı onun üçün. Sonra mənə zəng gəldi, saat 11 idi ki, bəs Sabunçu rayon icra başçısı səni çağırır ki, saat 3-də orada olmalıyam. Yerindən mən qayıtdım şəhərə, Sabunçu rayonuna, gəldim, gördüm. Saat 3-ün yarısıdır, iclas elə başlamayıb. İclas başlayanda məni çağırırlar içəri ki, bəs gəl, Adil Vəliyev səni çağırır. Mən də girdim içəri, cənab prezident.
Şimdi biz görmüşük ki, mesela biz belə görmüşdük ki, bizim rayonda da var, icra başçıları var, ondan sonra mavinləri var, ondan sonra reis var. Yani bunlar bizi görəndə həqiqətən də durarlar ayağa, bizi qarşılayarlar, nə cür lazımdır. Ki, bəzi şəhid valideyni gəlir. Bizə vaxt da qoymurlar ki, haçan gəl, haçan get. Nəysə, mən girdim içəri, bu ayağa durmadan eşidirəm ağsaqqal. Dedim, məni siz çağırıbsınız, mən sizi eşidirəm. Dedi, ha, sizin o ev adı ki, burada sizə demişdi ki, burada düzəlmir. Dedim, sənin mavini mənə demişdi də, bizə baxan ki, fəqan var, o dedi ki, bu düzəlmir. Mən də geçirəm yuxarıda işimi görürəm. Ha, çox belə narahat halda, yəni heç belə, yəni elə bir şəhid atası yoxdur burada. Yəni elə belə sıravi dedim, ay Adil müəllim, və sizin axı bu oturubsunuz bu isti yerdə, bizim uşaqların hesabına oturubsunuz burada, bu stolda, kreslolada. Mən özüm də hərbiçiyəm, mən özüm də məsələn döyüşçüyəm, müharibə iştirakçıyam. Dedim, əgər sən müharibə iştirakçısansa, ən azından bir şəhidin aslında qiyməti verməlisən. Sən müharibə iştirakçısan, stol qazanıbsan. Prezident sizə diqqət yetirib, sizə inanıb qoyub sizi bu posta ki, şəhidlərə, valideynlərə, gələn yoldaşlara qulluq eləsin. Bu cür hörmət edir. Mənə ağıl öyrətmə. Çıxardım bunu çölə, mənim işim var, iclasım var. Nəhayən mən çıxdım çölə, cənab prezident, getdim sosial agentliyinə ki, öyrəndim ki, bəs belə, dedilər ki, səni onlar ev növbəsinə götürməlidirlər. Biz ev verən bizik, o sənin növbəyə götürün, biz sənin evi verəcəyik. Yenidən mən Mehriban xanıma ərizə yazdım ki, məni qəbul etsin, mavini məni qəbul etdi və dedi ki, biz sənin ərizəyə göndərmişik Sabunçu rayonuna. Narahat olma, ged orada, onlar səni ev növbəsinə götürəcək. Mən yenidən gəldim bura, yəni Sabunçu rayon icra hakimiyyətinə. Onlar Fəqan müəllim yanına gəldim ki, məni Adil müəllimlə görüşdürsün. O dedi, bugün 4-cü gündür, biz səni görüşdə bilmərik. Ki, sabah gələrsən, 5-ci gün bizim qəbul günü 5-ci gündür. Çox belə mən narahat oldum. Necə yəni 5-ci gündür? Da mən rayondan gəlmişəm bura. Nətər 5-ci gündür? Bizdə ki, biz belə bir yoxdur bizim rayonda. Biz haçan gedirik, bizim icra başçısı bizi qəbul edir. İstər rəis olsun, istər müavin, fərq eləməz. Yəni bunlar biz bu cür qudurub, cənab prezident. Bunlar belə çox belə həddindən artıq qudurublar. Çünki mən çox təhqiqindən sonra, söz-söhbətdən sonra mavin gəldi, birinci mavini eşidirəm səni. Bəzi mən də dedim ki, mənə Adil müəllim lazımdır, Adillə görüşəcəm. Dedi, sözü demənə mən gelib deyəcəm. Dedim, ay ki, mənə Adil müəllim lazımdır. Nəyəcə çox haqq hesabdan sonra məni Adillə görüşdürdülər. Yenə Adil gəldi həmin zala, bu stolu qucaqlamaq formasında, yəni heç belə ayağa dursun, şəhid atası gəlir, ya ağsaqqal adam gəlir, dursun mu qarşılasın. Bunu soruşmaq lazımdır ki, bunun heç uşaqları hərbiyə gedib getməyib. Bunların Fəqangil bizim uşaqların çörəyin yeyir. Yəni o qurum bizi 2021-ci yaranıb da, yəni Vətən müharibəsindən sonra. Onlar bizim uşağın çörəyin yeyir. Adil özü, istər onun yanında oturanlar, bizim uşaqların hesabına otururlar isti yerdə. Cənab prezident, sizin yumruğunuzun hesabına. Həmin müharibə tam əksinə olsaydı, yəni ermənilər qazansa nə olacaqdı? Onlar oturacaqdı orada, bəlkə də o oturacaqdı. Çünki bu ermənilər çox istəyir. Elə bir ki, bizim uşaqlarımız onun dayılarına gül atıb. Ona görə o bizi belə rəftar eləyir. Bunu bəlkə yoxlayın görün, bəlkə bunun kimdir bu, nəçidir bu? Yenə mənə deyir ki, mən demirəm sizə bizlikdir. Vapşı get kimə desən getdin. Deməşin mən gedim sizə məhkəməyə verəcəm. Mən yuxarı şikayət verəcəm sizə. Get kimə desən getdiqlə. Yəni məni o qədər nəlayiq halda, mənə hökman onlara dedi ki, yəni Fəqangilə, çəkin Muratın çölə. Cənab prezident, bu nətər hakimiyyətlidir, bu nətər icra başçılıqdır. Belə icra başçılıq olar. Bunlar sizin sözü niyə eşitmir ki? Bu kimdir ki sənin sözü eşitməyə? Sən o dəmir yumruğunun başına niyə vurmursan? 1 metr boyu var, vur qoy girsin yerə də bunu. Bu niyə qudurub bu? Bunun uşaqlarının nə qədər servisləri, neçə evləri, özünün, xahiş edirəm sizdən, mənim oğlum haqqını niyə vermirlər? Mənim oğlum şəhid olanların əksəriyyəti ev alıb. Antiterrorda olanların əksəriyyəti ev alıb. Mənim oğlum nə düşmənçiliyi var bunun? Mən də oğlum haqqını istəyirəm. Mən sizə başqa şey istəmirəm ki. Mənim oğlum haqqını versinlər. Mənim oğlum versin Bakıda evi arzusuydu. Alım gedim deyim oğul, sənin Bakıda evi aldım. Rahat uyu. Sənin evi məmnun eləmişəm Bakıda. Cənab prezident, buna bir tədbir görün, buna bir ölçü götürülsün. Çox xahiş edirəm sizdən. Təşəkkür edirəm diqqətinizə görə.